Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. May ayının 17-sində Ordubad rayonunun Nəsirbaz kəndindəndir bu gözəl, möhtəşəm görüntülərimiz. Daimi izləyicilər görən kimi tanıyırlar hansı kənddəndir. TV-dir, Nəsirbazdır. Kanalımıza yeni qoşulan izləyicilər üçün deyirəm. May ayının əvvəlindən bəlkə 1-2 gün günəşdə hava olub ya olmayıb. Hava yağıntılı, sərin, bəlkə də soyuq da demək olar. Belə havaları mart ayında görürdük. Hərdən günəş üzünü göstərərdi, deyərdik bayram havası var. Mayda əslində yay havası olmalıdır, bayram havası ilə kifayətlənirik. Təbiətin ən gözəl sahalarıdır. Soyuq hava dalğası, yağışlar keçib gedəndən sonra təbiətin qoynuna çıxıb dincəlmək olar. Dağların ətəklərinə, sabah çənli yerlərə qədər getmək olar. Bu il isti olmadığına görə dağların qarı necə yağıbsa elə də qalıb. Allah qəfil istidən, doludan, bəladan saxlasın. Nəsirbazla qarşı-qarşıya quzey yamaçlar daha gözəl görsənir. Əriyən qarın suyu hopub o ərazilərə 3-4 gün davamlı yağan yağışların suyu da torpağı o qədər mayalandırıb ki, az-azıq günəşin istiliyinə bəhtdir ki, otlar boyatsın. Kətdəki zəviz ağaçları da əməlli başlı yarpaqlamayıb. Soyuq hava imkan vermədi. Keçən həftə hələ qar kəndə də yağmışdı. Kətdən biraz yuxarı çıxıb, qardan bir video da çəkmişdim. Yaxşıdır ki, həmin axşam şaxta olmadı. Yoxsa Nəsirbazdakı ağaçların biri qalmaz, hamısını soyuq aparar. Hələlik bu qısa videonun kifayətlənməli olacağım. Bu gözəl görüntüləri sizlərə təqdim eləmək üçün çıxdım yüksək bir təpənin yamacına. Təpənin üstünə çıxa bilmədim. Hərdən külək əsir, imkan vermir. Səsim yaxşı çıxsın. Salamat qalın. Növbəti videolarda yenə görüşək.